toy olsun, şadlanırıq hamımız. Gərdişidir qanımız, belədir qərarımız. El obada toy olsun, şadlanırıq hamımız. Nədəndir bu, nədəndir? Bir belə gülü sevəndir. Kim sevib, kim sevməyi, hansız ama nədəndir? Nədəndir bu, nədəndir? Bir belə gülü sevəndir. Kim sevib, kim sevməyi, hansız ama yaxşı yondurdular, əgər elçi getməsən, özgəsi nədən dolar? İki-iki dördolar, qız yaxşı yondurdular, əgər elçi getməsən, özgəsi nədən dolar? Nədəndir bu, nədəndir? Bülbülü gülü sevəndir. Kim sevib, kim sevməyi, hamsız ama nədəndir? Nədəndir bu, nədəndir? Bülbülü gülü sevəndir. Kim sevib, kim sevməyi, hamsız ama yaşa dolanda, bağda bülbül olanda, sarı sümbül solanda, kıza elçi gönderin, 15 yaşa dolanda. Nedendi bana, nedendi? Bülbülü gülü sevendi. Kim sevip, kim sevmedi?